əgər kasıbın balası gedirsə, məmurun balaları da getməlidir. Gedib xaricdə kef eləməlidir. Vurçatlasın eləməlidir. Çünki bu vətən hamının vətənidir. Baxmayaraq ki, onlar xaricdə kef eləyirlər, villalarda yaşayırlar. Amma ölən kasıbların balalarıdır. Bu haqsızlıq deyilmi, kızım? Ötən günlərdə cəbhədə olan ümumi vəziyyət, şəhid və yaralılarımızın olması xalqda sual doğurmağa başladı. Görəsən, 3-cü Qarabağ müharibəsi olacaqmı? Olacağı halda kimlər qatılacaq və kimlər müharibəyə yox deyəcək? Kanal 13 olaraq məhz bu mövzuda Bakı şəhər əhalisi arasında sorğu keçirdik. Əgər yenidən müharibə olarsa, iştirak edərsinizmi və öz yaxınlarınızın iştirakını istəyərsinizmi? Gedərik, nüfk etmirik. Səfərbərliyə elan olunsa gedərik. Canla başla. Sizə məmur övladları da getməlidirlərmi cəbhəyə? Yox, onlar getməsə də olar. Yəni, kasıb təbəqəsi getsin. Əsas odur ki, kasıb təbəqəsi getsin. Onlar getməsə də olar. Çünki şəhidlərimiz elə kasıb təbəqəsidir. Elə bir, nə bilim vallahi, nə deyim. Çünki şəhidimiz də var, qazimiz də var, öz yaxın adamlarımız, leytinantımız da var, əsravi əskərlərimiz də var. Füzuli uğrunda olan tərəfdə getdilər, yəni üçü də oradadır. İlhamdır, Məmmədov Fəriddir, Səxavətdir, Abbasov Səxavət, Xırdalandan. İstəmirik, cavanlarımız qırılacaq boş-boş yerinə, istəmirik. Tərəfdar da deyilik. Nə vaxt görsəm ki, varlıların uşaqları şəhid olsun, ancaq kasıblar ölməlidir. Yenə kasıbın övladları öləcək. Hansı ki, uşaq pulları verilmir. Az qarına böyüyüblər, buna görə də lazım deyil. Heç kəsin uşağına qədər müharibədə verilmək. Aparsınlar məmur övladların. Onlar özə uşaqlarını pulla yayındırırlar. Pulla saxlatdırırlar, pulları var, pul hər şeyi həll eləyir. Amma kasıb uşaqları qırılır. Başlasa mən gedməli idi, başqa kim gedməlidik bizim yerimizə? İnşallah tək ki, oradakı əskərlərimizi Allah Taala qorusun. Xoş qəbərlərini eşidir onların. Valla, şəhid olmaqdansa olmamaq yaxşı. Siz gedərsiniz mi müharibəyə, əgər səfərbərlik elan olsa? Lazım olsa gedirəm. Məmur övladları sizcə getməlidir mi? Əslində, hamı bu torpaqda yaşayır, hamı getməlidir də. Hamının borcudur. Mənim fikrimcə, mən də az istəyərdim ki, hələ çoxdanına verilmiş torpaqlar da alınsın sovet vaxtında. Belə istəyərdim. Nəyə görə kasıb getməlidir? Adi adamlar getməlidir, məmur nəyə görə? Birinci onlar getməlidir, onlar da baxıb, öbürlər də həvəsinə yola salsınlar. Müharibə olmağını istəmirik, sülh istəyirik hamımız. Hamımızın körpə-körpə balaları var. Müharibə birincisi olmasa, olsa əlbək ki, lazım səfərbərliyi, o evladımızı da göndərəcək. Mən gedənmərəm, mənim yaşım bazara tərəmiz. Amma da evladımız əskərdir. Məmur evladlar da getməlidirlər mi? Aşıqlar da ağzında məmur deyəcəm. Belə olur, belə də gedəcək. Onlara şahid verdik, görə olan uşaqlarından oldu yedəcək. İstəmirik, müharibə olsun. Ancaq yəqin ki, Ali Başkomandan özü süt məramlığı qoşunlarımızla, süt məramlarla yola gələr ki, şəhidlər verməyək. İstəmirəm, şəhidlər verirsin. Mənim iki dənə əzizlərim sadəcə cəbhə bölgəsindədir. Kəlbəcərdə sadəcə onlara vurulurlar. Bütün şəhidlər, bütün stresləri keçirlər. Belə ki, vətən yolunda bütün balalarımız, əskər balalarımız Allah qorusun, ölənlərimizə rəhmət eləsin. Lazım gələrsə, oğlum olsaydı göndərərdim cəbhəyə. Amma bu ermənilər, lənətələnmiş mənfur düşmənlərimiz əməl eləmirlər bu sazişə, bu bağlantıya, bu atəşkəs müqabiləsinə bağlanmırlar. Bunu nə cür deyərdim ki, əgər mənim yenə də deyirəm, göndərərdim müharibəyə. Bu erməni-müsulman davası ömür boyu olub, 1903-də, 4-də, 5-də, 18-də, 88-ci ildə Sumqayıt hadisələri, 90-da, 91-də, 92-də, 93-də, hətta şəhidlərimiz qırılıb. Amma buna son qoyulmalıdır. Buna yuxarı vəzifədəkilər, xaricdə havadarlar var ermənilərin. Nə qədər bizimkilər ki olsa da, yenə də deyərlər, qırılan Azərbaycan balalardır, qırılan kasıbların balalardır. Mən istəmərəm. Nə kasıbın balası qırılsın, nə varını. Amma varının balası xaricdə kef çəkəcək, amma kasıbın balaları qoruyacaq. Bu haqsızlıq deyil. Bəs nədir qızım? Əgər kasıbın balası gedirsə,
Məmurun balaları da getməlidir. Gedib xaricdə kef eləməlidir. Vurçatdasın eləməlidir. Çünki bu vətən hamının vətənidir. Baxmayaraq ki, onlar xaricdə kef eləyirlər, villalarda yaşayırlar. Amma ölən kasıbların balalarıdır. Bu haqsızlıq deyilmi, kızım?